fərdi proqramda alətlər üzrə finallar, bu dəfə güclə və lentlə və son olaraq qrup hərəkətləri üzrə proqramda final 3 alqa 2 gürz. Qarşıya Natalya daha bir İspanya kontrolsu topla çıxış edir. For a little bit, a little, and some more. Trying to open up a little more. Sorry if my heart a little slow. Çox gözəl. Son hərəkətini lap çox bəyəndim və belə deyək, incə hərəkətlər çox idi. Estetik cəhətdən gözəl görsənən hərəkətlər var idi. Natalia Garcia. Bəli. Maraqlı çıxış idi bu da. İspaniya təmsilçisi. Bu arada Andre Verdes xalı. Tam 1975.